Prezident təqaüdçilərinin 28 may Respublika gündə həsr olunmuş konsertinə başlayırıq. Üzeyir Hacıbəyli, Cəngi ifa edir Vüsalə Babayeva. Müşayiət edir Elxan Niftiyev.
İfa edir Zərrin Əliyeva. Müşayiət edir Arzu Səfərova. Thank you.
Doletto, ifa edir Mirəli Əlizadə, müşayiət edir Sevinç Kərimova.
İfa edir Nərgiz Hüseynzadə. Müşayiət edirlər Atabəy İsmailov, Sevinç Kərimova, Yusif Əlizadə.
Məhəmməd Əlizadə. Müşayiət edir Arzu Teymurova. Müşayiət edir Sevinç Kərimova.
Nicat Məsimov, müşayiət edir Natiq Yusifov. Thank you.
Etüd. İfa edir Cəmil Sədizadə. Thank you.
İfa edirlər Nərgiz Hüseynzadə, Zərrin Əliyeva, Nigar Həsənli, Mark Zenchenko. Thank you.
Zov. Müşayət edir Sevinç Kərimova. Zəfərim, çağlayan gür Xəzərim, günəşli al səhərim Azərbaycan. Sənsən eşqim zəfərim, çağlayan gür Xəzərim, günəşli al səhərim Azərbaycan. Sona çatdı.